Balakəndə pirotexniki vasitələrin satışı ilə məşğul olan bərbər məsuliyyətə cəlb olunub. Rayon polis şöbəsinin əməkdaşları tərəfindən pirotexniki vasitələrin satışının qarşısının alınması istiqamətində tədbirlər keçirilib. Daxili İşlər Nazirliyinin mətbuat xidmətinin Şəki regional qrupundan verilən məlumata görə, keçirilən tədbir zamanı rayonun Püştətala kəndində yerləşən bərbərxanada orada fəaliyyət göstərən şəxs tərəfindən pirotexniki vasitələrin gizli şəkildə satıldığı müəyyən edilib. Bərbərxanadan müxtəlif növ pirotexniki vasitələr aşkar olunaraq götürülüb. Şöbənin Qabaqçöl polis bölməsində əməkdaşlar tərəfindən də bu istiqamətə keçirilmiş tədbirlər nəticəsində istifadəsində olan VAZ markalı avtomobillə səyyar şəkildə pirotexniki vasitə, partlayıcı və tez alışan maddələr satan şəxs müəyyən olunub. Hər iki nəfər barəsində İnzibati Xətalar Məcəlləsinin 442-ci istehsalı və ya satılması qadağan olunmuş malların istehsalı və ya satılması yaxud qadağan olunmuş işlərin yerinə yetirilməsi maddəsi ilə protokol tərtib edilərək baxılması üçün rayon məhkəməsinə göndərilib.